Salam, hər vaxtınız xeyir olsun. Mən Sadovə Məhəbbət Azərbaycan dili və ədəbiyyat müəllimiyəm və YouTube kanalımda da mən sizlər üçün Azərbaycan dili və ədəbiyyata aid video izahlar paylaşıram. Buna əvvəlki dərsimiz ədət haqqında olmuşdu. Bu dərsimiz isə modal sözlər haqqında olacaq. Lakin videonun izahına, dərsin izahına keçməzdən əvvəl qeyd eləyim ki, kanalıma abunə olun, videoları bəyənərək rəy bölməsində dəyərli fikirlərinizi yazmağı unutmayın. İndi isə keçək dərsimizin izahına. Modal sözlər. Modal sözlər nədir? Danışanın ifadə etdiyi fikrə münasibət bildirirlər. Və buna görə də məs modal sözlərin həmin münasibətə görə məna növləri var. Bunlar hansılardır? Təsdiq, yəqinlik, əminlik bildirən modal sözlər. Məsələn, düzdür, doğrudur. Həqiqətən. Həqiqətən də şəksiz, şübhəsiz, əlbəttə və s. yəni hamısını yazmağa ə, çox vaxt sərf eləmirəm bunlarda. Sonra ikinci gəlir guman, şübhə bildirən modal sözlər. Bəlkə, bəlkədə, guman, guman ki, ola bilsin, ola bilsin, ola bilsin ki yəqin ki olsun, olmaya. Bunlar yəqin özüm güman şübhə bildirən modal sözlərdir. 3-cü gəlir sıra və ardıcıllıq bildirən modal sözlər. Məsələn, birinci, birincisi, ikincisi, əvvəlincisi və sair. 4-cü gəlir fikrin mənbəyini bildirən modal sözlər. Dirə məsələn, məncə, cəncə, fikrimcə, mənə görə müxtəsər. 5-ci gəlir, nəticə, ümumiləşdirmə, yekunlaşdırma bildirən modal sözlər. Bir sözlə xülasə, müxtəsər, qəraz, əlqəraz, beləliklə, beləliklə. Bunlar nəticə ümumiləşdirmə bildirir. 6-cı təəssüf bildirən modal sözlərdir. Təəssüf, təəssüf ki, heyif Heyf ki, əfsus, əfsus ki, bunlarda bir də bənzətmə müqayisə bildirən modal sözlər var. Sanki elə bil elə bil ki, guya guya ki. Bunlar nədir? Bənzətmə müqayisə bildirən modal sözlərdir. Gördünüz ki, modal sözlərində bəzilərinin omonimliyi mövcuddur. Bunlar deməli necədir? İndi nümunələr üzərində keçirəm izahlarına. Məsələn, bəzi təsdiq bildirən modal sözlərdə var ki, düzdür, doğrudur, şübhəsiz. Bunlar sifətlə omonimli təşkil edilir. Deyirəm ki, Məsələn, deyirəm, onun sözləri Düzdür. Ya da onun sözləri doğrudur. Bir də de deyirəm ki, düzdür. Sən bu məsələdə haqlısan. Haqlısan. Hansında düzdür sözünə sual verə bilərik? Əlbəttə ki, ikinci cümlədə. Onun dedikləri sözləri düzdür. Necədir? Düzdür. Amma deyirəm ki, düzdür, sən bu məsələdə haqlısan. Necədir? Sən bu məsələdə haqlısan. Yəni ikinci cümlədə bir sual verə bilmərik. Həmçində bu doğrudur sözünə də aiddir. Sonra, məsəl müxtəsər sözünün də o olumluğu var. Müxtəsər sifət və modal söz kimi işlənir. Deyirəm müxtəsər cümlə. Müxtəsər cümlə. Məsəl deyirəm müxtəsər cümlə yalnız baş üzvlərindən ibarət olur. Necə cümlə? Müxtəsər cümlə. Burada sifətdir. Çünki isimlənəvər gəldi, necə sualına cavab verdi. İndi deyirəm ki, müxtəsər. Bu işdə bu işdə bitdi. Burda artıq görürsüz, sual verə bilmirik. Deyirəm nəticə beləliklə, ümumiyyətlə bir sözlə nəhayət ki, görürsüz, digər ə, nəticə bildirən modal sözlərin əvəz eləyə bilərik. Sonra bir var xülasə, bir də var xülasə. Xülasə, bax xülasə vurğu ayə düşəndə modal sözdür. Deyirəm xülasə bu işi də bitirdik. Amma vurğu sonuncu yəcəyə düşəndə xülasə, məsələn deyirəm mətnin əsas hissəsinə xülasə yaz. Nəyə yaz? Xülasə yaz. Bunda artıq isimdir. Yəni xülasə sözündə mən bunu əslində bu omonimlik deyil, çünki vurğu dəyişməklə mənası dəyişən sözlər biz omonim hesab edirik. Elə deyilmi? Amma yazılışa görə, daha doğrusu vurğuya görə biz təyin edirik ki, harda modal sözdür, harda isim kimi işlənir. Sonra məsələn birinci Məsələn deyirəm ki birincisi sakit ol. Sonra danış. Danış. Belə de deyirəm ki uşaqların birincisi sə irəli çıxdı. Bax, uşaqların milinci görsüzü yeyəlik hal mənsubiyyət üçüncü öv tərinin söz birləşməsinə hansı tərəfi kimi işlər. Amma deyirəm ki, birincisə sakit ol, sonra danış. Burda artıq nə yəni sıra sayından söhbət getmir. Sadəcə fikrimizin belə deyək, sırası bildirilir. Necə biz deyirik ki, Əsər artıcılıq bildirən modal sözdür. Yəni biz burada birincisi sözün sual verirmi? Neçəncisi sakit olur, sonra danışır. Heç bir suala cavab vermir. Ona görə də artıq bu modal söz kimi işlənir. Modal sözlərdə durğu işarəsinin işlənməsi necədir? Cümlənin əvvəlində gəldikdə ondan sonra vergül qoyulur. Ortasında gəldikdə hər iki tərəfində, sonunda gəldikdə də özünəvər vergül qoyulur. Məsələn edirəm ki, o bəlkə də gecikir hər kədə güməş ifadə bildirən modal sözü cümlənin ortasında işlənmişdir. Hər iki tərəfindən vergül qoyulacaq. Sonunda işlənəndə də özünəvə vergül qoyulur. Deyirəm ki, gecdir artıq. Artıq heyf. Heyf təəssüf bildirən modal sözdür. Cümlənin axırında gəldiyi özünəvə vergül qoyulur. Bir dənə bu vergül məsələsi bənzətmə müqayisə bildirən modal sözlərə aid deyil. Yəni Əbəzə mə bənzətmə bildirən modal sözlər hansılar idi? Sanki elə bir ki, guya ki. Bu modal sözlərdə ümumiyyətlə vergüldən istifadə olunmur. Nə cümlə əvvəlında, nə ortasında, nə də sonunda. Yəni modal sözlərdə durğu işarəsinin işlənməsi həmin modal sözlərə bənzətmə müqayisə bildirən modal sözlərə aid deyil. Modal sözlər haqqında bu qədər. Modal sözləri təklif edirəm ki, daha doğrusu məsləhət bilirəm ki, daha yaxşı öyrənəsiniz. Çünki Bu sizə sintaksis bölməsində başlayarkən ara sözləri keçərkən lazım olacaq. Hansı ki, bizim morfoloqiyada öyrəndiyimiz modal sözlərin əksəriyyəti sintaksisdə ara söz olaraq qarşımıza çıxacaq. Yəni lazımımız olacaq. Belə, indi də istəyirəm belə də nida haqqında da kiçik bir məlumat verim. Əslində nida ən asan nitq səsidir, köməkçi nitq səsidir. Nidanı mən düşünmürəm ki, təyin edə bilməyən ola. Və nidaları konkret məna növləri üzrə də bölünmür. Çünki ə, qeyd eləyə oğunu deyə bilərəm ki, nidalar elə bir nitq səsidir ki, ə, situasiyadan, hissdən, həyəcandan, məqamdan asılı olaraq bir nidanı həm sevinç nidası olaraq düşünə bilərsən, ə, yəni adlandıra bilərsən, həm də qorxu, həyəcan, narahatlıq olaraq ifadə edə bilərsən. Məsələn, nidaların məna növləri hansılardır? Kədər, narahatlıq, qorxu, həyəcan bildirən nidalar var. Deyirəm ki, ay aman. Məsələn, ay aman Oğ, oh, ax, ah, vay. Tram ay aman, uşaq yıxıldı. Uşaq yıxıldı. Və nida ilə işlənən cümlələrin sonunda həmişə yox, əksəriyyət vaxt nida işarəsindən istifadə olunur. Tram ay aman, uşaq yıxıldı. Bu nədir? Həyəcandır, qorxudur, narahatlıqdır. Nidalarda da ə, durğu işarəsinin işlənməsi bu ay aman ayrıldı burada. Bu biraz belə yazım. Ay aman. Andalarda hə, durur işarəsinin işlənməsi modal sözlərdə olduğu kimi, yəni cümlənin əvvəlində gəldikdə, ondan sonra, ortasında gəldikdə, hər iki tərəfində ə, və sonda gəldikdə özünnəvəl vergül qoyulur. Ay aman vergül işarəsi yoxuldu. İndi ay aman sözünü biz elə ola bilərik ki, ə, e, sevinç bildirən nida kimi də işlədə bilərik. Deyirəm ki, məsələn, başqa bir nida anıdır, həm qorxu, həm sevinç mənasında işlədirəm. Deyirəm ki, oy, ayağım əzildi. Oy, ayağım əzildi. Bu nədir? Narahatlıqdır da, qorxudur, kədərdir. Amma indi deyirəm ki, Oy, nə yaxşı gəldiniz. Nə yaxşı gəldiniz. Bu artıq sevinç bildirən nidaddır. Aydındır? Görürsünüz, situasiyadan və intonasiyadan asılı olaraq bir nidanı həm sevinç, həm də qorxu, həyəcan, narahatlıq olaraq istədə bilərik. Sonra çağırış bildirən nidalar var. Ey, hey, e hey, ey. Bunlar nədir? Ay. Bunlar çağırış bildirən nidalardır. Deyirəm ki, Ey uşaq. Bura gəl. Bura gəl. Qeyd edim ki, çağırış bildirən nidalar daha çox xitablarla işlənir və bu zaman nidadan sonra yox, xitabdən sonra vergül qoyulur. Yəni biz E-dən sonra vergül qoysaq səhv edəcəyik. Çünki uşaq xitabıyla bir yerdə işlədinə görə artıq vergülümüz xitabdən sonra olacaq. Sonra bəzən ola bilər ki, nidalar cümlənin əvvəlinə gələndə nidalın özü xüsusi bir intonasiya ilə deyilərsə artıq ondan sonra vergül yox, nida işarəsi qoyulur. Dirəm ay aman, məsələn burada nida qoydum. Uşaq yıxıldı. Bu artıq yeni bir cümlədir və böyük hərflə yazılacaq. Aydındır? Nidalarda da omonimlik ola bilər. Məsələn, eee deyinamçı ax sözü omonimdir. Həm fel kimi işlənir, həm nida kimi işlənir. Dirəm ki, ax yaman pis oldu. Pis oldu. Bu, nidadır. Bir də deyirəm ki, su, suyun axmalıqda, yəni suyun axması. Axmaq feili. Burada artıq feildir. Sonra oy sözü. Həm nidadıram oy. Yaman soyuqdu. Bu nədir? Nidadır. Bir də deyirəm ki, məsələn, ağacı oymaq. Ağacı oymaq. Burada artıq feildir. Sonra ay sözü Dirəm ay tutulub ya da bir ayda 30 ya da 31 gün var. Bu artıq isimdir. Amma dəirəm ki ay ayağı əzildi. Burda artıq nida kimi işlənir. Nidalar haqqında da bu qədər. Bundan sonraki videolarımız artıq köməkçi nitiklərə nail testdən izah olacaq. Dəyərlı fikirlərinizi videonun rəy bölməsində yazmağı və kanalıma abunə olaraq videoları bəyənməyi unutmayın. Növbəti videolarla görüşənədək, hələlik.